Heç şübhə etmirəm ki, Azərbaycan gəncləri 20-ci əsrdə toplanmış bütün təcrübədən səmərəli istifadə edərək 21-ci əsrdə doğma müstəqil Azərbaycan üçün yeni uğurlar gətirəcək. Gənclik hər bir dövlət üçün mühüm sosial təbəqədir. Xalqın sabahı və sağlam gələcəyidir. Təsadüfi deyil ki, dövlətlərin inkişaf səviyyəsini müəyyənləşdirən vacib meyarların arasında gənclər sayəsində qazanılan uğurlar xüsusi yer tutur. Hələ 26 il əvvəl bu reallığı düzgün dəyərləndirən Ulu Öndər Heydər Əliyev gənc nəslin roluna böyük önəm vermiş. Bu təbəqədən olan insanlara hər sahədə özlərini təsdiq etmək üçün şərait yaratmışdı. Heydər Əliyevin 1997-ci ildə fevral ayının 2-sini Gənclər Günü elan etməsi Ulu Öndərin gənclərə xüsusi diqqətinin təzahürü idi. Məhz Ulu Öndərin yaratdığı bünövrə və hər tərəfli imkanlar sayəsində gənc nəsil cəmiyyətimizin aparıcı qüvvəsinə çevrildi. Bugün cəbhədə düşmənlə üz-üzə dayanan vətənimizin mübariz keşişçiləri məhz gənc nəslin nümayəndələridir. Beynəlxalq yarışlarda himnimizi səsləndirən, bayrağımızı ucaldan, qələbələri ilə xalqımızı sevindirən də gənclərimizdir. Azərbaycan gənci həm də dövlət idarəçiliyində ona bəslənən etimadı uğurla doğruldur. Seçkili orqanlarda öz seçicilərini layiqincə təmsil edir. Diplomat kimi xaricdə milli mənafelərimizi qoruyur. Eyni zamanda Azərbaycan gənci ölkəmizin inkişafına tövbə verən bacarıqlı iş adamıdır. Gələcəyin istedadlı alimidir. Beləliklə, dövlətə və dövlətçiliyə sədaqət ruhunda formalaşan gənc nəsil, malik olduğu qabiliyyət və intellektual imkanları ilə dövlət və xalqı sağlam gələcəyə daşıyan avantqard təbəqədir. Prezident İlham Əliyevin fəaliyyətində gənclər siyasəti daim prioritet istiqamət təşkil edir. Bu dövrdə gənclərin cəmiyyətin ictimai-siyasi, sosial-iqtisadi və mədəni həyatında yaxından inkişafının stimullaşdırılmasını, onların potensialından səmərəli istifadəni nəzərdə tutan 3 dövlət proqramı təsdiq olunub. Hazırda 2017-2021-ci illəri əhatə edən 3-cü proqram icra olunur. 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xarici ölkələrdə təhsil üzrə ayrıca dövlət proqramı yerinə yetirilib. 3 il əvvəl isə gənclərin intellektual, fiziki və mənəvi inkişafını, ölkənin sosial-iqtisadi, ictimai-siyasi və mədəni həyatında fəal iştirakını təmin etmək məqsədi ilə 2015-2025-ci illərdə Azərbaycan gənclərinin inkişaf strategiyası təsdiq olunub. Bütün bunlar Azərbaycan Prezidentinin gənclərə diqqətinin, onların cəmiyyət həyatında fəal iştirakına verdiyi əhəmiyyətin bariz göstəricisidir. Prezident İlham Əliyevin indiyədək imzaladığı dövlət proqramları, gənclərin təhsil üçün xaricə göndərilmələri, gənclər evlərinin yaradılması, gənclər fondu tərəfindən gənclərin layihə və proqramlarının dəstəklənməsi, bilikli, peşəkar, istedadlı gənclərin dəstəklənməsi üçün Prezident mükafatının təsis edilməsi ondan xəbər verir ki, Azərbaycanda gənclərlə bağlı məqsədyönlü tədbirlər kompleks şəkildə həyata keçirilir. Fevralın 1-də Bakı Konqres Mərkəzində keçirilən Azərbaycan Gəncləri Gününə həsr olunmuş Respublika toplantısı bir həqiqətin Azərbaycanda həyata keçirilən mütərəqqi dövlət gənclər siyasətinin növbəti təsdiqi oldu. Cənab Prezident tədbir boyu gənclərlə bir yerdə oldu. Nitq söyləyərək gənclərə tövsiyələrini verdi, həm də onları dinlədi. Dövlət başçısı mədəniyyət, elm, təhsil və ictimai fəaliyyət sahələrində xüsusi fərqlənən gənclərə Prezident mükafatı təqdim etdi. Bir qrup gənc isə dövlət gənclər siyasətinin həyata keçirilməsində və gənclər hərəkatının formalaşmasında səmərəli fəaliyyətinə görə dövlət mükafatları ilə təltif olundular. Əslində bu diqqət Prezident İlham Əliyevin ötən 16 ildə gənclərə göstərdiyi hər tərəfli himayədarlıq və qayğının kiçik təzahürü idi. Göründüyü kimi Azərbaycan dövləti ölkə gənclərinə hər tərəfli qayğı və diqqət göstərdiyi kimi, gənclərimiz də dövlətin etimadını hər addımda doğrultmaq üçün əllərindən gələni əsirgəmirlər. Hər gün, hər addımda şahidi oluruq ki, Azərbaycan gəncliyi öz dövləti və lideri ətrafında sıx birləşib.